ən sonuncu Əl-Qazi ismi barəsində danışdıq və bu günləri Allah Taala'nın Əl-Həlim ismi barəsində danışacağıq. Əl-Həlim hələmə yaxud helm sözündəndir. Mənası lüğətdə budur ki, dözümlülük, səbir, ağıl, ehtiyatlılıq bu mənaları ifadə edir. Allah Taala'nın Həlim isminin mənası Qurani-Kərimin ayələrində də sizin rastınıza gəlib və dualarda da rastınıza gəlib. Allah Taala barəsində bu cür deyirlər ki, cəzalandırmaqda tələsmir. Məsələn, bəndə günah eləyən kimi dərhal cəzası gəlsin, yox. Cəzalandırmaqda tələsmir Allah Taala. Biz bilirik ki, Allah Taala səriul əfdir, tez bağışlayandır. Bətiul qəzəbdir, Allah gec qəzəblənəndir. Allah gec qəzəblənəndir, amma tez bağışlayandır. Kumeyl duasında da belə bir hissə var. Allah Taala'nın Həlim ismi barəsində. Çox gözəl o cümlələrdir, hansı ki, ümid edən bəndənin sözləridir. Deyir, ya Mevlaya, ey mənim ağam, fəkeyfə yəbqa fil əvab və huvə yərcu ma sələfə min hilmik. Deyir, ey mənim ağam, bəndə necə əzabda qala bilər ki, o ümid edir sənin keçmiş helmivə. Yəni, sənin cəzalandırmaqda tələsməmək və ümid bağladığı halda bəndə necə əzabda qala bilər? Bəli, Allah Taala'nın Həlim ismi